fiqurlar var. Görürsünüz? Ancaq onun sol tərəfi, tısbağanın sol tərəfi bax belə boş qoyulub. Heç nə çəkilməyib. Tısbağanın belində hansı fiqurları görürüksə, qulaq as xəyal əvvəlcə. O fiqurları sayırıq. Sonra o fiqurlardan neçə, hansı fiqurlar varsa, onları çəkirik. Tutaq ki, orada var çoxbucaqlı. Çoxbucaqlını mən çəkirəm tısbağanın sol tərəfində. Sayıram orada neçə çoxbucaqlı varsa 3. Yazıram burada içində 3. Bilirsiniz, orada çoxbucaqlı yoxdur, ha, fikirləşin. Başa düşdünüz uşaqlar? Mən misal üçün dedim. Orada hansı fiqurlar varsa o fiqurları çəkirsiniz onun sol tərəfində boş yerə və sayını içində yazırsınız. Bəli. Hansı fiqurlar varsa, dairə varsa dairə çəkirsiniz, trapesiya varsa trapesiya, üçbucaq varsa üçbucaq, çoxbucaqlı varsa çoxbucaqlı. Diqqətlə baxın uşaqlar. Görürsünüz tısbağanın belindəki o çanağı deyirik də, çanağı. Çanağın üstündə çoxlu fiqurlar var burada. Hansı fiqurlar var? Üçbucaq, kvadrat, sonra üçbucaq, trapesiya, kvadrat. Deməli, burada nə çəkməliyik? Üçbucaq çəkməliyik. Sonra içində nə yazmalıyıq? 4. Nə? Üçbucağın sayını. Saymalıyıq burada neçə üçbucaq varsa, onun sayını içində yazmalıyıq. 5-dirsə 5 yazmalıyıq, 8-dirsə 8. Bəli. Bəli, bəli. Bir dənə çəkirik, hər buradan bir dənə çəkirik və içində yazırıq. Aydın oldu. Hayır, başa düşdüm. Hamıya aydındır. Murat, başa düşmürsən? Başlayaq. Başladım. Ancaq çox böyük çəkməyin fiqurları. Yerləşdirə bilərsiniz hamısını yanında. Yaxşı uşaqlar. Ya, burada çəkirsən. Fiqurları bəli burada. Fiqurları burada çəkirsən. Ancaq burada, bəli burada. Orada çəkmirsən. Yox, onu sil. Onu sil, boşluğa çək. Elə çək ki, böyüklüyü çox böyük olmasın ki, yerləşsinlər hamısı. Yox, mən artıq görəmdir. Bu neçədir? Bu biraz böyük çək, doğru mu? Bir bazı bu... Ya da yanında yaz. Yanında yaz. Mən görürüm ki, yanında. Mən o yazmaq istəsəm, oxuram. Yox, yox, içində yazacaqsan qızım. Biraz onu böyük çək, içində yerləşsin rəqəmləri. Tez ol, tez ol Sinan. Qutarmısan? Sinan rəqəmləri əldə almamış qutarır. Qutar. Hansı fiqurlar var Sinan? Üçbucaq, trapesiya, kvadrat. Sonra? Diqqət edin bax sən, elə beni buna görə tələssən bax. Diqqət edin bax, bir dənə fiqur buraxmısan. Bəs bu neçə dənədir? Bu bir dənə. Sən yazmamışsın? Kənarında yazmışsan. Bir fiquru birini buraxmısan, burada bura. Diqqət edin bax. Yaxşı. Ancaq biraz böyük çəkə bilərdim. Diqqətli ol uşaqlar. Olmadı Sinan qabağa bax. Murat, bilmirsən. Yox, Nə oldu? Fiqurun bir anı bəs? Bu da üçbucaq düşür. Yox, üçbucaq demirəm. Orada nəsə başqa bir fiqur var. Sən bilərsən, bax, şöyle bax. Tısbağanın belindən söhbət. Tısbağanın çanağı.